Prezident İlham Əliyev Azərbaycan idmançılarının 32-ci yay olimpiya oyunlarına və 16-cı yay paralimpiya oyunlarına hazırlığının və oyunlarda iştirakının təmin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama görə Gənclər və İdman Nazirliyi, Azərbaycan Milli Olimpiya Komitəsi və Azərbaycan Milli Paralimpiya Komitəsinin təqdim edəcəkləri xüsusi proqramlara əsasən milli yığma komandaların 32-ci yay olimpiya oyunlarına və 16-cı yay paralimpiya oyunlarına hazırlığı mərhələsində təlim-məşq toplanışlarının keçirilməsini, idmançıların rəsmi beynəlxalq yarışlarda iştirakını, ölkədə lisenziya yarışlarının təşkilini, Azərbaycan nümayəndə heyətinin olimpiya oyunlarında və paralimpiya oyunlarında iştirakını, eləcə də digər tədbirlərin həyata keçirilməsinin təmin etməli, bu sərəncamdan irəli gələn digər məsələləri həll etməlidirlər.